2023-cü il yanvar-noyabr aylarında Bakı şəhərində muzdla işləyənlərin orta aylıq nominal əmək haqqı 1169 manat 30 qəpiy olub. Bu barədə Bakı şəhər stats idarəsinə istinadla məlumat verilib. Bildirilir ki, orta aylıq nominal əmək haqqı 2022-ci il müvafiq dövrünə nisbətən 9.5 faiz çoxdur. Xatırladaq ki, Ötəlinin yanvar-noyabr aylarında Azərbaycanda muzdulu işçilərin orta aylıq maaşına haqqı 2022-ci ilin müvafiq dövrünə nisbətən 11.2% artaraq 923 manat 10 qəpiyə çatdı.